Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Gəncədə 2 gün əvvəl baş verən qəzada xəsarət alaraq xəstəxanaya yerləşdirilən qadın orada ölüb. Referans Az Redaktor Az'a istinadən xəbər verir ki, 1994-cü il təvəllüdlü Özbəkistan Respublikasının vətəndaşı Tuktayev Habibcun Hamlı oğlu sərxoş vəziyyətdə idarə etdiyi Toyota Corolla markalı avtomobillə avqustun 5-də Atatürk prospekti ilə hərəkətdə olarkən idarə etməni itirərək yolun sağ kənarında olan işıq dirəyinə, daha sonra isə ağaca çırpılıb. Nəticədə avtomobildə olan sərnişin, 1989-cu il təvəllüdlü Abdullayev Emin Cavanşir oğlu almış olduğu xəsarətlərdən hadisə yerində ölüb. Sürücü Nabib John Tuktayev və biraz yaşlı olmaqla 2 nəfər xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Hadisə nəticəsində 1999-cu il təvəllüdlü Lətifova Ayşə Mövsüm qızı aldığı xəsarətlərdən xəstəxanada ölüb. Habib John Tuktayev şübhəli şəxs qismində tutulub. Faktla bağlı Gəncə şəhər binin itidə 1263. İkinci maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır.